Yaş oldu dine bilmedim. Melde gel apar kurbanım. El harayı çektim sesim gelmedi. Bir ceyum sevinip üzüm gülmedi. Yüreğim taş oldu dine bilmedim. Melde gel apar kurbanım. Aziz, değerli, sevimli tamaşaçılarımız, hoş gördük sizleri. Necəsiniz? Hiss edirəm ki, yaxşısınız. Elə biz de yaxşıyıq, gördüyünüz kimidir. Hər şey, mənim əzizlərim, gözəl musiqilərimiz də gəliblər. Artıq biz hazırıq. Bizə yaxın əyləşin. Gözəl bir verilişimiz olacaq. Sözün əsl mənasında ruhunuz qidalanacaq. Hoş gəlmişsiniz. Sizi görəndə burada ürəyim açılır. Belə özümdə güc tapıram. İnki, nə yaxşı ki, varsınız. Tanrı sizləri qorusun. Bəli, həmən istərdim ki, mənim gözəl, yenə deyirəm, sənətkar dostlarımı dəvət etmişəm bugün. Sizdən öncə deyim ki, elə özüm zövq alacağım onların ifasından. Dəvət edək böyük gözəl sevgi ilə, gözəl səslimiz, gözəl avazlımız, gözəl sənətkarım deyərdim. Respublikamızın əməkdar artisti Ehtiram Hüseynov gəlib bugün. Boran kışı, sevmirəm mən boran kışı. Külək məni yaralama, çəmələrdən aralama, çəmələrdən aralama. Hoş gəlmişsən. Hoş gəlmişsən. Nə gözəl gəlmişsən. Sənin gəlişin mənim üçün bambaşqa bir sevgidir, başqa bir dünyadır, Ehtiram. Çox sağ olun. Bilirsən ki, səni çox istəyirik. Həm sənətin bizim üçün çox dəyərlidir, çox qiymətlidir, həm də özün bizim üçün dəyərlisən. Hoş gəlmişsən. Çox sağ olun, təşəkkürüm bildirirəm. Mən də bütün tamaşaçılarımı salamlayıram. Bəlisə təşəkkürüm bildirirəm ki, verilişdə dəvət edəmiz. Sevə-sevə. Bir dəfə sizin verilişinizdə olmuşam, bayram çəkilişiydi. Bayram çəkilişiydi. Elə rəyimdə qalmışdı ki, yox, mənə Ehtiram yenə də təkrar gəlməlidir. Şükür ki, qismət bugün həmişi. Bu veriliş sənin elə öz verilişindir, hər zaman dəvətlisən. Sən burada sevimlisiniz, varlasın, canım xanım. Canım sağ ol, çox sağ ol, varlasın. Həmişə sizin
Dəvəsi sevə-sevə qəbul eləməyə hazırlıq inşallah. Mən də o sevgi qarşılıqlıdır, inan ki. Sağ olun. Belə həmən istərdim ki, gözəl, o ürəyə yatımlı, o ürəyə toxunan, o sarı simə toxunan ifanı eşidək. Çox sağ olun. Buyur canınıza. Sağ olun. Çox sağ ol, səsinə heyran, çox sağ ol, nə gözəl mahnı idi, nə gözəl ifa. Mahnıya görə Nazım dostumuza təşəkkür edirəm. Deyirəm, belə şirin gəlir mənə, Nazım, Hacı Nazım, sağ ol, ay Nazım, sənə bu bax, gəl, buyur eyləş. Deyirəm ki, elə hər ikimizə əziz, doğma olan qonağımızı dəvət edək, qonaq deməzdim heç əslində.
Bu xanım ifa eləyəndə ehtiram inanırsan ki, bizdə belə bir söz var da bizlərdə. O deyir, şit yağdan tüy çəkirsən, deyilə bir ki. O qədər belə həlim, o qədər gözəl, ürək yatımlı ifası var. Çünki öz xasiyyət elə elədir. Hə, çox qəribədir. O xasiyyəti necədirsə, o ifasında da bir üzə verir. Yəni, bir sözdən, bütün gözəlliklər bu xanımda cəm olub da, belə deyim də. Bizim gözəl, əzizimiz, o lalə qoxulu, lalə ətirli laləmiz, Respublikamızın əməkdar artisti, lalə, laləmiz gəlir. Ömrümün əmşirin duyulub qaybısız günləri, hər anı bir ömrə bərabər sevgi günləri, ən təmiz arzunu günləri, ən təmiz arzunu günləri. Çox sağ olun. Çox sağ olun, Könül mənim əzizim. Mən təşəkkür edirəm musiqiçilərə, çox sağ olun. Mən təşəkkür edirəm, nə gözəl qonaqla mənə dəvət eləmişsiniz. Hə, bizim əzizimiz. Veriliş də xeyli uğurlu olsun. Canım, sağ olun, çox sağ olun. Bir yerdəki könül var, orada gözəl musiqilər olacaq inşallah. Çox sağ olun. Buyur canım, səhnə sənindir, gözəl bir ifan səslənsin. Bakın kalkan üstüne
Teşekkürler. Çok sağ ol. Sağ ol. Yani o kadar böyle ürəyə yatımlı ifa edirsən ki. Sən ifa edəndə insan istər istəməz bir başqa bir seyirə dalır, başqa bir aləmə dalır. Tekrar hoş gəlmişsən. Çok sağ ol mənim gözəl bacım. Könüllər mənim. O qədər gözəl xatirələrim var. Həyəcanlı günlərimiz var. Yadımdadır ki, o zamanlar hələ Azərbaycanda kaset, disklər hələ yeni-yeni gündəmə gəlməyə başladı. Və vardı, biz könül bir yeni albüm bıraxırdı. Mən də Teymur Amrahla bir albüm bıraxırdıq. O studiyada hər gün qarşılaşırdı. O həyəcanı, o mənlə bölüşürdü. Mən öz həyəcanımı bölüşürdüm. Duyğular vardı, necə düşünüb, elə xatirələr fikirləşirdi ki, görəsən nəsə eləyə biləcək. O arzulardaydıq dəhşətli dərəcədə. Bir də o albumunu yadında da mənə hədiyə eləmişdin. O albumda Kipriklərinin kölgəsi mahnısı vardı. Onu mən necə sevirdim. Hə, Qismət Əliyev. Bilmirəm, indi Qismət yazır və hardadır. Deyəsən, yox, yazmır. Hə, çox iyi. O mahnını mən dəfələrlə qulaq asırdım, yadındadır. Çox gözəl mahnıydı, gözəl deyib fələmişdi onu. Sözləri də Nüsət Kəsimənin. Gör nə gözəl yadımda qalır. Yadımda qalır. Belə bir mahnı vardı Kipriklərinin kölgəsində. Yəni, mənə ideya verdi. İndi axtarım, onu tapacaq. Bəli. Fərqətini yenidən mən canlandıraram. Buyur, əyləş. Çox sağ ol. Sonra yadımdan çıxar deyirəm. Ehtirəm, Lalədə biz o qədər bir xoşuma gələn nüans var sizcə. Bilirəm, tapın, yox, mən deyim özüm, öz sualımın cavabını verim. Mənə elə gəlir ki, bu ancaq biz Pakalenyada qalıb, bu. O səhnənin məsuliyyəti var, səhnə məsuliyyəti. Geyimlər, hərəkətlər, belə deyim də, performans. O qədər gözəldir ki, o ilk oxuyursan, ifa edərkən mən belə baxıram, sənə yadıma düşür. Konservatoriyada, akademiyadakı baxlarımız, yəni biz o qədər məsuliyyətliydik ki, səhnəyə çıxanda, ki, səhnəni biz adi indiklər kimi adi qəbul eləmirdik. İnan ki, o səndə yenə də o vaxtki kimi qalıb o. O gözəl bir şeydir. Bizim o səhnəyə olan hörmətimizdir, sənətimizə olan diqqətimizdir, məsuliyyətdir. Nə bilim, çox hər şey yüksək səviyyədədir. Şöyrə xanım, siz o vaxt çox elə indikisiniz, Lala xanımda. O vaxt deyəndə nə olmuş indi? Yox, yəni, baxma, var da neçə, Lala, 25 il var. 17 yaşımdan hesabıram ki, profesional Siyavuş Kərimi ilə başlamaq. Çox keçik gənc yaşlarından başlamışıq. Bilirəm, yəni deməzəm ki, yəni elə çox da özünüzü böyük pakalənə. Yox, belə hələ ki, gənciyik. Məncə, bəhrəli yaradıcılığı olan, xalqın gözündə hər zaman belə onun inandığı, etibar elədiyi bir sima olan insan heç vaxt yaşından da utanmamalıdır. Könül xanımın nəvəsi var, bir nəvədir də, bir nəvəsi var. Onun bəlkə də yaşıdları hələ ki, ailə qurmuyorlar, amma Könül xanım artıq nəvəsi ilə oynayır. Bu ömrü sürən insan heç vaxt utanmamalıdır, çəkinməlidir. İnanırsan ki, Lalə, mən onu arzu edirdim özümə ki, mən gənc-gən nənə olum. Nə gözəl, nə gözəl. İndi hələ 3 yaşı var dənizimin balacadır. İnşallah sizin özünüz olsun. Bəlkə gözəl olsun, şansı bol olsun. Evlatları saxlasın. O qədər şirindir. Deməli, mən hər gün məşq edirəm ki, ondan mənə nənədir. İndi baxır üzümə, biraz gec, dil açıb. İndi təzə-təzə başlayır onu demək. Özəl, elə gözəl bir vurğu ilə deyir ki, nənə. Belə qəribə bir vurğu ilə deyir onu, inanın ki, o sevgini mən, nə bilim, heç nə ilə əvəz etmək olmur. Mən hər kəsə o sevgini, onu, o şirini dadmaq arz edirəm. O, başqa bir dünyadır, başqa bir hissdir. Amin, başımıza gəlsin bizim də, ehtiramın da, mənim də. Belə. Mən bugün, mənim əzizlərim, sizi elə əbəs yerə birlikdə dəvət etmədim. Ayrı-ayrılıqda da söhbət eləyəndə də o qədər yenə də Allahım şahiddir ki, çox başqa bir sevgi ilə dəvət etmişəm. O qədər ruhəm mənə yaxınsınız ki, özüm o qədər sizə yaxın hiss edirəm. Allah sizə. Və
Ve inşallah ki biraz ilerleyen dəqiqələrdə çok güzel bir duet səslənəcək. Mən yani təsəvvür edirəm də o duetdən ümumiyyətlə eşitmişəm. Ama ki her dəfə eşidəndə insan yani bu duetdən doymaq qeyri mümkündür. Ve mən buna eminim ki illər keçəcək. Bu duet səslənəcək, bu dueti herkes qulaq asacaq və gənc nəsil bu dueti ifa edəcək, mən bunu əminəm. Ama bilmək istəyirdim bu musiqisi sözlə və mənə maraqlıdır. Musiqisi, sözləri, bayatları, musiqisi Vaqif Kərəzadə bizim. Vaqif Kərəzadə. Bizim illər öncəsi onu oxumuşdu Alim Qasımovla Nailə Beydullayeva. Və onun klipi də var. 1988-ci il. Lenta alınmış. Aha, bəli, bəli, xatırladım. Və sonra isə artıq bir neçə ildir ki, 30 il sonra, bir neçə ildir ki, mənim bu yaradıcılıq işlərimi həm də prodüserliyi eləyən bizim hamımızın tanıdığı Elnur Həsənov. Biz ki, o illər öncəsi də prodüser kimi çalışıb. İndi baxmayaraq ki, çox tanınmış bir stilist, vizajistdir, amma Elnurun bir proyekti var idi, 90'lar. Və o 90'larda belə bir fikir irəli sürdü ki, köhnə mahnılar, köhnə deməzdim, yəni retro mahnıları, 90-cı illərin ən məşhur mahnıları. Və belə alındı ki, biz doğrudan da bir neçə belə məşhur müğənninin ən məşhur mahnılarını repertuar yaratdıq. Akif Hüseynova bədii rəhbərimizə müraciət elədi, musiqiçilər öz ansamblımız yığışdı. Fərqli-fərqli, yəni? Mən o məşqləri başlayanda dedim, Allah, bu nə çətin bir işidir, mən girişdim. Çünki hər kəsin ən məşhur mahnısı onun, yəni ona uğur gətirən mahnıdır və o mahnını demirəm ona gözəl, çünki onun səviyyəsində oxunmalıdır. Elə bil ki, mənim repertuarımdan, məsəl üçün, məktəbirləri, sizin repertuarınızdan, məsəl üçün, ən sevilən aləm gözü. Tapılan mahnını, nəğməli, çox məsuliyyət ona yanaşmaq ki... Və o mahnılardan birisi də bu duet idi. Elnur dedi ki, Lalə, mən sənin səsini, əgər ehtiram razılaşsa, əgər alınsa, ehtiram oxusa nə gözəl olar, mən onunla görürəm bu dueti. Sağ olsun ehtiram, çox sağ olsun. Mən siz sağ olun ki, elə, yəni, sizin sayənizdə mən də oxudum bu qaldı tarixdə. Dördən də, hə, indi baxıram, deyirəm ki, ay aman, hətta illər belə öz sözünü deyir. Məsələn, 2 il, 3 il bundan öncə olan bir işdir. Mən məsələn, çox baxıram, deyirəm, ehtiram burada başqa cürdür, mən burada başqa cürəm, deyirəm sözümə. Sonda anladım ki... Neçə idi bu yazılı? Bu artıq... 2019-cu ilin payızında... Payızında... Hələ klipə səhdik. Sadəcə pandemiya dövrünə düşdüyü üçün biz ehtirlərə çox çıxmadı. Hə, biraz... Az ifa olmuş, eləmək ki, zəni. Amma çox gözəl, keyfiyyətli bir iş alındı. Yəni, qulaq asanları eşitənlər hamısı bəyənir. Oy, bəyənməmək olar mı? Bəyənməmək olar, amma... Yox. Belə, amma mən sizi intizarda saxlayacağım. Amma indi tək ifa istəyəcəm, ehtiram səndən. Gözəl bir ifan gəlsin, səslənsin. Thank you.
sağ olun. Gel, ay ehtiram. Elə qadanı biz alaq səni. Sağ, gəl, alınır, ehtiram, alınır. Gəl. Canım sən, ehtiramın səsi, nə bilmək, balsan da bal. O qədər şirin deyirəm, valla bir şutka ən azı qulaq assam, mən yorulmaram böyük adam səsdən. Belə, repertuarda yenilik var mı, Lalə, təzə nəsə var mı? Oo. Maşallah olsun. Mən, ehtiram, ehtiram cavab versin istəyirsinizsə, hə? Mən də demək belədir də. Mən artıq studiyada yeni bir mahnı tutaq ki, əgər oxuyub çıxıramsa, o artıq mənim üçün köhnə deməzdim, yəni bitmiş bir iş sayılır. Bu mənim artıq belə doğuluşdan bir qaydam. Hə, o artıq mənim üçün bitib. Amma hələ tamaşaçıya təqdim olunmuyor. Mən də gələndə burada studiyada birinci Könül xanımın qabaq Cabbar müəllimi gördüm belə. Dedim, ay Cabbar, hamıya mahnı yazdım, ama verdim, bir məndən başqa. Deyir, sən tapa bilirik ki, biz tapa bilirik ki. Gözəl mahnılar müğənninin silahıdır. Yani bizim nə ola bilər? Aha, çıxaq danışaq, əstəfəl, biz indi, nə deyir, kiməsə ağıl öyrətmək, yaxud da kiməsə yol göstərmək də hesab edirəm, iş düzgün deyil, amma görürsünüz ki, elə bayaq deyirik, məsəl üçün, səhnənin məsuliyyətini hiss elədiyimiz üçün biz çalışırıq, az danışaq, çox oxuyaq. Bu şeylər var. Bizim oxumağımızdır silahımız. Biz səhnəyə çıxırıqsa, bizim də danışığımıza görə, ya da bir gözəlliyə görə də bir gün, iki gün çağıracaqlar, deyəcək, işte, da elə qoyub şəklinə baxarıq, videosuna baxarıq da, neyinirik. Amma sənətçinin hər il, hər ay təzələnən repertuarı ona bir yeni ruh verir. Ona yeni... Müğənnini tələ saxlayan onun repertuarıdır. Elə deyirdim. Bəli. Adam dünyadan köçənə qədər çalışdı. Dünyadan köçənə qədər. İndi mən desəm ki, bu dəqiqə... Yəni, yeni mahnı, yeni qəzəl, yeni şey, söz, ümumiyyətən ifasını yəni, həmişə yeni saxlayır. Çox gözəl sözdür o. Doğrudur, doğru. Yəni, məsəl üçün, hər il yeni mahnı, yeni bir məsəl, repertuar ifa olunmasa, yəni, həmin sənətçi verək də indi... Sənətinin gücünə bir müddət yadda qaldı, sonra yadda qaldı. Allah rəhmət eləsin, İlhamə xanım. Yəni, bizdən yaşlı nəsli deyirəm də, məsəl üçün. İndi Allah can sağlığı versin, Flora xanım. İndiyənə kim studiyadan olar? Onlar son günə qədər yəni İlhamə xanım oxudu. Flora xanım indinin özündə Zeynəb xanım. Hər ildə bir dəfə oturum gözləyirik ki, görən Zeynəb xanım bu günləri bizə nə oxuyacaq bizə üçün 31 dekabr. Deyirəm, doğrudan elədir. Bizim ruhumuz musiqi ilə qidalanır axı. Biz həqiqətən... Yəni, tamaşaçı onları musiqisən istədiyi müğənnidən gözləyir ki, görüm, yeni bir şey yoxsun ki, o... Özü deyilir, sual elə, yeni mahnı yoxdur, yeni mahnınız yoxdur. Mənim şəxsən repertuarımda bir neçə qol var, mən sizə deyim də, məsəl üçün... Ayğın xanım Səmədzadə ilə belə başladıq, məsələn, məktəb illəri, sonra geridə qalan mahnılar indi iki günə qədər də. Həmişə deyirəm, Ayğın xanım deyirəm ki, mahnılarımız şərab kimidir də. İl-ildən qaldıqca biraz da gözəlləşir. Haçan çıxıram oxumaq, deyirəm, bu mahnı haçan oxumusuz. Haçan, yəni, məsəl üçün, bir qolu mənim Ayğın xanım adlandıram. İkinci qol, məsəl üçün, Faiq Sücəddinov. Bir silsilə mahnılar yazıb, bəstəkər. İndi onu gəlib çatacağım indi. İkinci qolu Sevda Məmmədli. Yər bizə qonaq gələcək, yər nə qədər bir silsilə mahnılar. İndi hal-hazırda da studiyada ondan çox qəşən bir mahnıdır, lirikadır. Sevda mən öldürəcək, deyəcək, elə bütün günü danışırsan, hələ gəlib oxumamışsan o mahnını. Elə vəziyyətdəyəm. Məndə, yəni, kusura baxmayın, bu verilişimizlə əlaqəli gedirəm, oxuyuram, yarımçıq qalır, gəlirəm, hansısa iş qalır orada. Yəni, bir neçə mahnılarım var ki, elə yarımçıqdır da, yəni, vaxt edir, gedib onları götürə bilmirəm, ifa eləyə bilmirəm. Az qalıb mənim məzlərim, inşallah ki, bir sayılı günlər qalır. Söylə, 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 biraz zəhmət eləsin, bilmə. Maşallah, bla.
Sağ olun, Cümar Hanım. Bunlar bizden koçaklar. Maşallah, çok sağ olsunlar. Çok sağ olsunlar. Bu mahnı ifa eləmişdi. Həmin o proyektdəydi bu mahnı da, biləsiniz. Tarixçəsi, mən xatırlayıram, 7-17-də oxunan mahnında, düzdürmü? Bunu Bilqeyis Mehdi qızı oxumuşdu. Ay, sağ olun. Elə Bilqeyis xanım da o vaxtı 7-17-də gəlib o. Ondan sənin xəbərin yoxdur, geri gəlmişdi. Əlbəttə var. Mən Bilqeyis xanımdan əlaqə saxladım. Hə, biraz uzaqlaşdım, amma buradan salamlarımızı göndərək, izləyir amma hər yanda. Məsələn, bu mahnı da 90-larda məşhur olan mahnılardan idi. Yox, ilki başçı deyiləm. 90-lar proyektində bu mahnı da onların sırasındaydı. Mən elə istəməkmişim, haqqı. Məhsün Əhmədindir, sözləri də, musiqisi də. Bu yaxınlarda mən hətta dekabrda TRT-nin qonağı oldum. Orada İstanbul Akademi Orkestrası. Bunu özləri ifa elədilər, nota köçürdü, məsəl üçün, söylə-söyləni orada ifa elədim. Bugün oxuyacaq mı bunu? Aa, oxuyarım, yox, umarım ki. Gözəl mahnıdır, mənə o qədər belə tarix yaşadır o mahnı, mənə xatirələri böyükdür. Bir də yeni mahnılarımdan deyimsə, həm yeni mahnı, həm də mənim çalışdığım bir silsilə mahnılar, kimsə üçün Oğruz Aslan bizim millət vəkili. Həm də çox gözəl mahnıların bəstəkarıdır. Onunla da devalə hal-hazırdır. Sabahları onun bir mahnısını təzə meyit aldıracaq. İnşallah ki, belə deyim, bir 20 günə filan belə təkrar bir də çalacaq, inşallah. Gəl bu təzə mahnıları xaric eləm. Burada bir solo konsert olacaq, inşallah. Canımsın, buyur gözəl laləmiz səndən o gözəl ifanı eşidək, o qəşək mahnını. Çox sağ olun ki, yada saldınız. Allah sizdən razı olsun. Sağ olun, yada saldınız.
yana dağlar. O gözlere deyin ki baksın bu yana dağlar. Ay oğlan çıralısan, esli karabağlısan, bir güzel yar ucunda sen de sine dağlısan. Ay değilim ordasan, gelin değilim kızan, kenardan ne bakırsan, gel yakına yal kızan. Başı o taşlı dağlar, senden ki başlı dağlar, yattım yukuya kaldım, ağlar taşlı dağlar. Ay geçti ilde geldi, hıranım bile geldi. Senden cevap alınca dağ başta dile geldi. Selgeler, yağış yağar selgeler. Güzel kız kapısına, elçiliğe elgeler. Aman aman aman, ay aman, aman ay ay ay. Çeliye bravo. Eşk olsun. Eşk olsun. Deyirəm ki, sizin məhz bu musiqiyə, nəğməyə müraciəsiniz o qədər gözəl, o qədər yerində olub. İnanın, bu o qədər gözəl şeydir. Yəni, bu mahnını bir, belə deyim də, Allaha xoş gedən bir işdir, iş görmüşsünüz. Siz buna müraciət etməyəsəydiniz, bax, belə-belə də belə gözəl nəğmələr unudulur, yaddan çıxır, gedir. Nə gözəl ki, bu layihənin, o, necə deyim, o rəhbərlə təkrar təşəkkür edin. Bəli, yəni, çox insanların əziyyəti var burada. Bütün əziyyət keçənlərə sağ olsunlar. Hər kəsə sağ olsunlar. Mahnı yadımıza salanlar da. Ümumiyyətlə, mahnı heç bir gözəl mahnı yaddan çıxmır. Beynimizin hansı bir yerində olur. Məsəl üçün, bu 90-lar proyektində mən nə qədər mahnıları doğrudan araşdırarsam, nə qədər gözəl mahnılarla biz böyümüşük. Bax, o mahnılar bizim bu iki günü səhnədə pisi yaxşıdan ayırmağımıza kömək olur. Gözəl təamı, gözəl yeməyi yiyən adam
Sizce mesela şu zayıf böyle keyfiyet aşağı olan yemeği artık yiyebilmiş. Aa, bu da öyle bir şeydi. Bu mahallelerle büyüyen insan artık basite kulağı asabilir. Keyfiyete kulağı asabilir. İstersemez böyle o hiç vakit zaman yaddaştan silinmeyen bir musikiler, nağmelerdi. Teşekkür ederim. Vagif Kerazade. Büyük büyük teşekkürler. Büyük büyük teşekkürler. Cafar müəllimin yaralı yeridir. Deyir ki, oxuyur gənclər bugünkü gündə nəğmələr oxuyurlar. Sanki onlara maraqlıdır. Mahnını sevə-sevə ifa edirlər, amma heç yada düşmür nə bəstəkar, nə şairə, şair. Çox doğru deyir əslində. Əslində çox doğru deyir. Buna çox diqqətli yanaşmaq lazımdır. Çünki biz ifa edirik, biz onu artıq təqdim edirik. Amma bəstəkar şair bunlar axı hər verilişdə gəlib çıxa bilmir. O artıq o sözünü mahnı ilə deyib. Biz o mahnı ifa edirikse mütləq adlarını çəkmək olmaz lazımdır. Olmaz, bu gənclərdə biraz bu xoşa gəlməyən bir haldır. Ancaq yenə deyirəm də, yenə biz belə səhvə yol verməmişik heç vaxt. Deməli, bu yaxında bir mahnımı eşitdim gənclərdən. Amma həqiqətən heç adı yadımda deyil. Belə həvəslə baxdım, axtardım ki, yəqin orada bir qeydiyyat var da, nəsə bir təşəkkür. Gördüm, yoxdur, heç nə yoxdur. Götürdüm, yığdım, nömrəni tapdım, axtardım. Yığdım, dedim ki, salam, necəsiniz? Hə, sağ olun. Deyirəm, tanıdın, deyir ki, hə, Könül xanım, deyirəm, hə. Mahnı oxumusan, o mahnının musiqisi kimindir? Deyir ki, sizin. Deyirəm, hə, sağ ol, hə, bilirsən, eləmi? Deyir, hə. Deyirəm, indi zəng eləmişəm ki, bir mənə təşəkkür eləyəsən. Bəs mən heç olmaz, ha? Dedim, bəlkə bilmir, bəlkə, hə, Könxan bağışlayın, belə yaddan çıxdı. Deyirəm ki, uşaqlar, söhbət məndən getmir. Mən qəbul edəcəm, başa düşürəm. Amma bu bir şey ki, biz sevə-sevə, o Lalə xan yaxşı dedi, bənzətdin o qəşəng dadlı yeməklə, bir, o yeməyi dadlı yeməyi yiyəndə, istərsən maraqlanırsan ki, bu povr kimdir, bunu kim bişirib, kim hazırlayıb da bir təşəkkür eləmək istəyirsən, ya və yaxud öyrənmək istəyirsən ki, gedim evdə mən də bu resepti hazırlayayım. Sizə yəni maraqlı deyil, o sevə-sevə ifa etdiyiniz musiqini kim ərsəyə gətirib, kim bəstələyib, yəni bu nə qədər maraqsız ola bilər. Yəni, indiki gənclərimizdən var çox heyif ki, məsələn, bizdə o məsuliyyət indiyə qədər var. Mən bir kimsənin, məsələn, o xoşuma gələn ifaçıların, Namiqin Namiq Araşoğlunu salamlayıram, əzizim dostumu. O oxuduğu bir mahnı var, onu oxudum, bir arzu tut. Mən hər dəfə onu qeyd edirəm, ən azı bəstəkarını təşəkkür edirəm, qeyd edirəm. Yəni, bu necə olur? Rəziyyət var, rəziyyət var. Yox, mümkün deyil onu yaddan çıxartmaq belə. İndi olur da, indi təsadüfdən. Amma ki, yəni bu şeylər çox önəmlidir. Bir də siz fikir vermişsiniz, ümumiyyətlə, televiziyalarda musiqi verilişlərinə aparan aparıcılar, yaxud da ki, hansısa bir verilişi aparır, amma musiqili qonaqları dəvət edir. Onların ümumiyyətlə, musiqi anlayışı var. Onlar ümumiyyətlə, mən hesab edirəm və inanıram da ki, elə bir gün gələcək ki, televiziyalarda musiqi ilə bağlı olan verilişlərin aparıcıları mütləq musiqi təhsili olanlar, insanlar olmalıdırlar və ona inanıram. Çünki tək jurnalistika ilə iş bitmir. Jurnalistika ilə bir sahədir ki, o insan hər bir sahədən, yəni xəbərdar olmalıdır. Amma musiqi isə adına baxın, incə, həssas bir sahədir. Burada bizim keçmiş bəstəkarlarımız, şairlərimiz, siz nə danışırsınız? Mən elə verilişlər olub ki, ona görə də bax, görürsünüz, biz də küsürük əslində. Çünki məni dəvət eləyən, mən demirəm, mən də dünya miqyaslı megastar olmaya bilərəm. Ancaq bu günləri Azərbaycan musiqisi üçün çalışan bir insanam. Kiçik bir zərrəyəm də o boyda dəryada. Mənə qədər nə qədər nəhənglər olub, bizə qədər, yəni bu artıq həmişə var, olacaq bir çarxdır da fırlanır. Bizdən sonra başqaları gələcək, hər kəs nələrsə qoyur da bura, nəsə götürür və nələrsə qoyur. Və siz təsəvvür edin ki, mən, məsəl üçün, bəstəkarlarımızdan xəbərim yoxdur, şairlərimizdən xəbərim yoxdur, çıxıb mahnı oxuyuram. Və elə də aparıcı. Musiqili veriliş aparırsa, onun mütləq musiqi təhsili olmalıdır. Yaxud da heç olmasa musiqi nəzəriyyəçisi olmalıdır. Aparıcının özünün vaxtı yoxdursa və onun, siz demişəm, musiqi duyumu yoxdursa, heç olmasa redaktorun, rejissorun
musiqi duyumu olmalıdır və onun gözündən qaçmamalıdır. Doğru. İndi o qədər dedi, mənim bax indi yadıma düşdü, görürsünüz. Mən birinci düzü salamlaşmadan sonra ifa elədim mahnını. Məsəl üçün, bir məktub yaz mənim son illərdə yeni lentə aldırdığım mahnılardandır. Onun musiqisini bax mütləq bax, görürsünüz, indi o da məndən incəyəcək. Yox, onda... Nadir Əzimov sözləri də Rüstəm Behrudin idi, bir məktub yaz. Məsəl üçün, bu da mənim repertuarımda sevdiyim mahnılardan birisidir. Yox, təsadüfən gözəl, bəli, çox gözəl bir ifa musiqi idi həqiqətən. Elə yaxşı yerinə düşdü. Nadir müəllim yoxsa bizdən incəyəcəkdi. Amma bu təsadüfən yaddan çıxırsa, yəni belə format belə gəlir ki, orada da imkan olur. Amma salamlaşırıq indi, olur belə şeylər də olur. Amma ki, bir də var ki, bilərsən. Kesilir də üstündən belə. Bəstəkarla şəxsi əgər nəsə bir ədavət varsa... Varsa oxuma mahnı. Hiç oxumadı. Oxuma. Nə yaxşı oxuyursan, amma adın çəkmirsən. Belə hallar olur. Deməli, Lalə, etiram. Mənim bu musiqi heyətim, hamısı mənə doğma olan insanlardır. Çox sağ olun. Bugün bizim Mehdinin ad günüdür. Ad günün mübarək olsun, Mehdi. Sən arzu edirəm ki, bax, bütün arzularına, bax, bu musiqi sahəsində, istəyir şəxsi həyatında, Allah səni var eləsin, Allah səni xoşbəxt eləsin. Hələ subaydır, inşallah ki, öz ürəyin istədiyi yarını tapasan. Allahdan arzu edirəm. Və yenə deyirəm, irəliyən verilişlərimizdə, verilişlərimizin birində, mən öz qohum əqrəbəmə həsr eləyəcəm o verilişi. Söz vermişəm. Çox maraqlı olur. Bəli, bunu edəcəm inşallah. Öpürəm sizləri, var olasan. Xəbər eləyəcəm, sonra efirdə baxarıq. Xəbər eləyəcəm, hamı baxacaq. Belə, yenə də söz musiqinin deyil. Ehtiram, bir gözəl ifa səndən səslənəcək, sonra da bizim aləmizdən səslənəcək. Belə, buyur gəlsin səsin, gözəl səsin, avazın. Çıxmadı, səni gördüyüm o gün həyatıma yazıldı səninlə olan bir gün heç yadımdan çıxmadı səni gördüyüm o gün həyatıma yazıldı səninlə olan bir gün xəyal olursam gecə gördüyüm yuxularda gizli sevgim olur Söyle Mən səni tapım harda Mən səni tapım harda Söyle Söyle Gözüm səni axtarır Adını eşidəndə Ürəyim qıdalanır
Sağ ol. Sesine sağ ol. Ürəyinə sağ ol. Ne güzel musiqiydi. Amir Ağabeyi Qızının, Sözlər Leyli Xanımın və Mahnı Abbası Mahnısı bizim dostumuzun. Ona təşəkkürümü bildirirəm ki, Mahnını oxuyub. Oxuyub, bəli. Bizim bir proyekt vardı, Xəzər Televiziyasının proyekti idi. Təxminən 2009-cu il idi təxminən. Tanış gəldi Mahnı biraz. Yəni, xanındalar estrada mahnıları oxuyub, estradaların xalq mahnıları. O proyektdəndir. Mən də bir mahnı oxumalıydım. Məsələn, Abbas məsləhət görür ki, bu mahnını oxu. Bəs nə yaxşı oxumuşam o vaxtı. Salamlayırıq bizim əziz dostumuzu, Abbası. Çox sağ olsun ki, bu mahnını sənə məsləhət görüb. O qədər gözəl alınıb, o qədər maşallah da. Gəl, gəl, gəl. Alqışlayaq ürəkdən. Gözəl bir gürültülü alqışlar səslənsin. Bəli, eşq olsun. Yenə də verilişimizin sonuna gəldik, çatdıq. Çox heyif olsun, mən sizdən doyamadım heç. Mənim əziz, gözəl, sənətkar, əsil sənətkar dostlarım, var olun. Hər zaman dəvətlisiniz. Çox xahiş edirəm. Dəvət gözləməyin. Nə zaman ürəyiniz istəsə, bilirsən ki, Lalə, sən də, Rehtram, sən də, sizin gəlişiniz mənim üçün başqa bir sevincdir. Ruhum qidalanır. Və inanıram ki, tamaşaçıların da ruhu qidalanır. Bax, bu dəqiqə, bəlkə də heç onlar da istəməz ki, bu veriliş bitsin. Çünki əsil sənət, əsil sənətkarlıq, peşəkarlıq o qədər gözəldir ki, yəni doğrudan bu sənətin sehrindən, əsil sənətin sehrindən çıxmaq çox çətin məsələdir. Ona görə də mən sizdən rica edirəm, siz tez-tez gəlin. Öpürəm sizin o gözəl ürəyinizdən, gözəl avazınızdan. Var olasınız. Belə, sonda yenə də... Təşəkkürünüzü bildirirsə, var olasınız. Veriləşiniz həmişə baxımlı olsun, uzun ömürlü olsun, uğurlarınız bol olsun. Həmişə keyfiyyətli musiqi, keyfiyyətli ifasılar dəvət edəsiniz həmişə ki, olduğu kimi verilişinizə. Tamaşaçılarımıza baxsın, zövq alsın. Nə qədər ki, sizin kimi ifasılarımız var. Vaxt olduqsan, mən inanıram ki, bizim bu verilişimizdə baxımlı olacaq. Sayənizdə, əlbəttə ki. Sağ olun. Dəvətimizə görə çox sağ olun. Sevə-sevə, sevgiyi bu gözəl auraya, bu gözəl abuhavaya görə, qonağa görə, musiqiçilərə görə. Cabar müəllimi də gördüm, çox sevindi. Mən hər kəsin musiqiçi dostlarımız. Hamınız çox sağ olun, bütün Xəzər ailəsi. Canım siz, çox sağ olun. Sizi bir sözlə sevirəm. Sevgim sizə uzaq doğrusu, böyükdür. Biz də sizi. Can, buyur Laləmiz. Mən də səni sev. Əziz Laləmiz. Çox sağ olun. Ətirli, qoxusu gözəl Lalə. Cabar mənim bilib, bayaqdan da bir Quranlıq söz danışdıq. Mahnını da oxuyacaqsan, deyiləndə bəstəkarın. Bayaq adını çəkdiyim Novruz Aslanın bir gözəl bəstəsi var.
Səlim Xan Yaqubun sözlərinə. Səni sevmək üçün gəldim dünyaya. Gözəl bizə nəğmə demək üçün gəldik dünyaya. Təşəkkürlər dünya. Eşq olsun. Karıştım çaya, seni sevmek için geldim dünyaya. Seni sevmek için geldim dünyaya. Leyli de, Esli de, Şirin de menem. Mecnun'a, Ferhat'a, Kana da menem. Ölümde, sevgide, hayatta menem. Şükür Yaradan'ın verdiği paya. Geldim dünyaya, seni sevmek için geldim dünyaya. Ben min il evvelde gelebilirdim, min ilden sonra da ölebilirdim. Zamanı başka cür hesaplayardım, vakti başka cüre ölebilirdim. Düşüm sen de olan hep değer. Sen doğulan hep de yaya, seni sevmek için geldim dünyaya. Geldim dünyaya.